Məhəmməd Quluzadə Quzu Hekayəsi Məhəmməd Hüseynə Qurtbasar kəndindən bir quzu sovqat göndərirlər. İstəyir ki, quzunu kəsə, görür ki, çox arıqdır. Bıraxır həyətdə otlamağa. Həmin vaxt qonşuluqda Əziz xanın səsini eşidir. Əziz xanın kefi kök idi. Oxuyurdu. Əynini geyinib, tütün kisəsini götürüb, arvada deyir ki, quzunu satmağa aparıram. Əziz xanın qapısına çatanda həyətdə aşbazxanadan çoxlu adam səsini eşitdi. Gəlib pilləkənlərin yanında qoltuğunda quzu dayandı. Sadıq əmoğluya dedi ki, xana de ki, Məhəmməd Hüseyn quzu gətirib. Əziz xan kefi kök balkona çıxdı. Quzunu tumarlayıb dedi ki, gözəldir. Məhəmməd Hüseyn dedi ki, yolda biri aparırdı. Zorla 3 manat verib aldım ki, birdən xanın qonağı çoxdur. Plov altına qoymağa lazım olar. Əziz xan o yan bu yana baxıb, cibindən 3 manat çıxardıb verdi kəbliyə. Gedəndə gördü ki, həyətin hər tərəfindəki adamların başı qarışıqdır. Kəblə quzunun başına çıxasını keçirdib çıxdı xəlbət küçəyə. Həmin gün quzunu kəsib yedi. Həqiqətən də quzu çox arıq idi. İkinci dəfə Bir həftə keçmişdi. Gəlib çıxdı Məhəmməd Hüseyn Əziz xanın qapısının ağzına. İçəridə palaz çırpan nökəri çağırıb, dedi ki, qoyma qapını açıq, quzular çıxar. Nökərdən xana nə vaxt qonaqları gələcəyini öyrəndi. İki gündən sonra yenə çalıb oynamaq başladı. Kəblə gedib qulluqçu Vəliqulunu çağırıb dedi ki, get xandan mənim 3 manatımı al. Denə Məhəmməd Hüseyn istəyir. Vəliqulu bu iki daşın arasında deyə bilməcəyini bildirsə də, sonra razılaşdı. Əziz xan bütün çalğıçılara 3 manat bəxşiş etdi. Kəblə çox gözlədi, dözməyib getdi qonaq çalğı olan otağa. Kəblə Əziz xandan quzunun pulunu istədi. Dedi xan, keçən əvə xırdanız olmadı, indi mümkündürsə verin. Axırda çıxarıb 3 manatı verdi Kəbləyə. Sonra hamı dağılışdı. Üçüncü dəfə Bu əhvalatdan bir neçə ay keçəndən sonra Kəblə xanın qapısından keçəndə bildi ki, yenə qonaqlıqdır. Bir neçə gündən sonra bulvarda skamyada oturmuşdu. Gördü ki, Əziz xan bir neçə qonağı ilə oradan keçir. Arxa tərəfdən xanı səslədi. Dedi ki, bəs o quzunun pulu indiyə kimi qalar, onu verərdiniz. Xan təəccüblə soruşanda ki, bəs mən o pulu vermədim? Kəblə cavab verir ki, cibinizdən 3 manatı çıxartmağına çıxartdınız, amma mənə vermədiniz, şamançatçıya verdiniz. Xan onun sözünü kəsir, əsəbləşir. Gedəndə Kəblə arxadan deyir ki, Mən o 3 manata nə varlı, nə də kasıb olacam. Qurban olsun sənə bu pul. Bir az gedəndən sonra xan dayanır. Kəbləni çağırıb pulu ona verir. Kəblə yalnız bir söz deyir. Allah xana ömür versin.